Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyli ölkəmizdə səfərdə olan Albaniya Aralıq Dəniz Universitetinin fəxri prezidenti akademik Anastas Anjeli ilə görüşüb. AMEA-nın riyasət heyətində keçirilən görüş zamanı akademik İsa Həbibbəyli son illərdə Azərbaycanla Albaniya arasında sıx münasibətlərin olduğunu, dostluq və iqtisadi əməkdaşlıq əlaqələrinin genişlənməyə davam etdiyini bildirib. Genişlənməkdə olan əlaqələrin elmi müstəvidə də yeni imkanlar açdığını deyən akademik İsa Həbibbəyli, AMEA-nın tarixi, eləcə də elmi müəssisə və təşkilatları, həyata keçirilən elmi layihələr və prioritet istiqamətlər barədə qonaqlara məlumat verib. Həmçinin son illərdə əldə olunmuş nailiyyətləri və gələcək əməkdaşlıq perspektivlərini diqqətə çatdırıb. Albaniya Aralıq Dəniz Universitetinin fəxri prezidenti akademik Anastas Anjeli isə öz növbəsində qonaqpərvərliyə görə minnətdarlığını bildirib. 13-cü Qlobal Bakı forumu çərçivəsində ölkəmizdə səfərdə olduqlarını söyləyib. Albaniya Aralıq Dəniz Universitetinin tarixi, strukturu və beynəlxalq layihələri barədə məlumat verən Anastas Anjeli xüsusilə universitetin elmi potensialı, beynəlxalq əməkdaşlıq təcrübəsindən ətraflı söz açıb. Görüş zamanı o cümlədən AMEA ilə Albaniya Elmlər Akademiyası arasında imzalanacaq anlaşma memorandumunun mətni müzakirə olunub və elmi əməkdaşlığın konkret istiqamətləri müəyyənləşdirilib. Sonda qonaqlar AMEA-nın riyasət heyətinin binası ilə tanış olub, xatirə şəkilləri çəkdiriblər. Leyli Nami qızı, Ziya Xudiyev, Fərid Həşimov, Elm TV.